Şuşa şəhərinə qədər uzanan yeni avtomobil yolunun tikintisi davam etdirilir. Tikinti işləri Füzuli şəhərindən başlayaraq yeni trassa üzrə hazırlanan layihə əsasında aparılır. Yeni layihəyə uyğun yolun uzunluğu 17 kilometr qısalıb. Layihəyə İsa bulağına dəy 2 kilometr yolun inşası da daxil edilib. Artıq Şuşa şəhərinə də 2 hərəkət zolağı enində olmaqla xidməti yolda istifadəyə verilib. Yeni Füzuli-Şuşa avtomobil yolu iri yaşayış məntəqələrindən həmçinin məşhur Topxana meşəliyindən yan keçməklə inş edilir. Rəhbərsə, sən çətin relyefə malik olan ərazilərdə dolayılarda inşa ediləcək körpü və tunellər hesabına yolun uzunluğu 17 kilometrə qədər qısallaraq 84.6 kilometr təşkil edir. İlkin hesablamalara əsasən inşa ediləcək tunellərin ümumi uzunluğu təqribən 3 kilometr olacaq. Bundan başqa yeni trassa üzrə müxtəlif səviyyəli yol qovşaqlarının inşası da nəzərdə tutulur. Füzuli-Şuşa avtobus yolu inşasına start verilən yeni Füzuli hava limanı yaxınlığından keçir. Bu səbəbdən magistral yolu hava limanı ilə əlaqələndirmə məqsədi ilə yolun 27-ci kilometrliyində yol qovşağının və Ayravağzala giriş yolunun inşası da layihə üzrə nəzərdə tutulur. Bundan başqa layihəyə Şuşanın məşhur İsa bulağına də əlavə 2 kilometrlik yolun inşa edilməsi də daxil edilib. İsa bulağı yolu başlanğıcını yeni Füzuli-Şuşa avtobus yolunun təqribən 82-ci kilometrliyindən götürəcək və Laçın-Şuşa Xankənd avtobus yolunu uzunluğu 900 metr olan tunel vasitəsilə keçməklə inşa ediləcək. Bununla başqa Füzuli-Şuşa avtomobil yolu inşasına start verilən yeni Füzuli hava limanı yaxınlığından keçir. Bu səbəbdən magistral yolu hava limanı ilə əlaqələndirməy məqsədi ilə yolun 27-ci kilometrində yol qovşağının və ayıravağzala giriş yolunun inşası da layihə üzrə nəzərdə tutulur. Şəhərə aparan yeni yolun qısa müddət hərfində tikintisinin yekunlaşdırılması üçün layihə şərti olaraq beş hissəyə bölünüb. Əsas qüvvə olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin canlı qüvvəsi və texnikaları hazırda layihə boyu tikinti işlərini həyata keçirir. Bundan başqa çətin relyefə malik olan ərazilərdə avtomobil yollarının inşası ilə bağlı təcrübəyə malik Kolin İnşaat başla olmaqla Türk şirkətlər qrupu və bir yerli tikinti şirkəti də layihəyə cəlb olunub. Qeyd edək ki, inşa edilən Yeni Əhmədbəyli-Füzuli-Şuşa avtomobil yolu sayəsində paytaxt Bakıdan Şuşa şəhərinə dəy olan məsafə daha da qısalaraq təqribən 345 kilometr təşkil edəcək.